Salam əziz şagirdlər. 6-cı sinifdən səhifə 128-də sualların həlli ilə gəlin tanış olaq. 2 metr ipək parçanın qiymətinə 8 metr çit parça almaq olarsa, 10 metr ipək parçanın qiymətinə neçə metr çit parça almaq mümkün? Bundan əvvəl qeyd etdiyimiz kimi, bunların arasında düz mütənasiblik var. Yəni, 2 metr ipək parçanın 2-nin 8 metre nisbəti nə qədərdirsə, 10 metr ipək parçanın da ona uyğun alınacaq çit parçaya nisbəti eyni qədər olmalıdır. Yəni, bu arada bir bunlar düz mütənasib olduğuna görə bu nisbətlərin bərabərliyini yaza bilərik və bunları da çarpaz vursaq, 2x bərabər olarsa isə, x də bərabərdir 40 alınaq. Deməli, 10 metr ipək parçanın qiymətinə 40 metr çit parça almaq mümkün. Bu 4-cü sual. 5-ci sualda balıqçı 2 saat ərzində 18 balıq tutdu. O 3 saat ərzində neçə balıq tutar? Balıqların sayı da onların tutulmasına sərf olunan zaman arasında asılılıq var mı? İkinci əsaslandır. Əgər yoxdursa, hansı şərt əlavə edilsə, asılılıq düz mütənasib olar. Əslində, 2 saata 18 balıq tutulubsa, 3 saata daha artıq tutula da bilər və yaxud da ondan az da tutula bilər. Çünki bu şans məsələsidir. Deyə bilmərik ki, 2 saata 18-i tutulubsa, 4 saata da məsələn 36-ı tutular. Bunu əvvəlcədən demək olmaz. Bunu proqnozlaşdırmaq olmaz. Çünki bu, dediyim kimi, bunlar arasında bir düz mütənasiblik yoxdur. Əgər belə desəydim, məsələn, desəydi ki, 2 saatda məsələn 18 balıq məsələn deyək ki aşpaz təmizləyir. 4 məsələn 3 saatda nə qədər təmizləyir? Onda yaza bilərdik. Yaza bilərdik ki məsələn burada görə tənasib qurmaq olar. 2 saatda 18 3 saatda x qədər. Və buradan x-i tapa bilərik artıq. 18-ə vurub 2-yə bölsək, o zaman cavabımız 27 edər. Dediyim kimi, əgər şərti dəyişsək, bunu bu şəkildə yaza bilər. Amma indiki hal-hazırda verilən şərt daxilində bu şəkildə bunu yazmaq olmaz. Dediyim kimi, əgər balığın təmizlənməsindən söhbət gedirsə, onda onlar arasında düz mütənasibliyin olduğunu deyə bilər. 6-cı sualda, bu nöqtələrin deyir, hansılarının koordinatları arasında düz mütənasib asılılıq olduğunu təyin edin. Düz mütənasibliyi göstərən qrafik, koordinat başlanğıcından geçməlidir. Yəni, bu xətləri birləşdirsək, məsələn, bax, ABC xəttini birləşdirəndə fikir versiz koordinat başlanğıcından keçmir. Amma baxın, K, A, L, M, bax, bu xətləri fikir verin, bunları birləşdirən xət hamısı koordinat başlanğıcından keçir. Və yaxud da, məsələn, burada başqa iki nöqtə arasında da düz mütənasib asılılıq görürəm. Məsələn, S ilə, deyək ki, Q arasında. Deməli, düz mütənasib asılılıq olan nöqtələr hansılar oldu? K, O, L, P, M. Bir də S ilə Q-nü qeyd edə bilərik. S ilə Q-nü. Koordinat müstəvisində elə nöqtələr qeyd edin ki, onların koordinatları arasında düz mütənasib asılılıq olsun. Onların koordinatları arasında düz mütənasib asılılıq olsun. Dediyimiz kimi, burada bir xətt çəkirik ki, İndi əslində, mən onu ayrıca çəkməliyəm, mən bunun üzərində demək. Məsələn, fikir verirsiniz, K-nın koordinatına baxın. K-nın koordinat neçədir? 2, 6. A-nın koordinatı neçədir? A-nın koordinatı oldu, deyək ki, 1, 3. L-in koordinatı neçədir? Mənfi 1, mənfi 3. Mənfi 1, mənfi 3.
Emi yazsak menfi 2, menfi 6. 2 verin. Hamısında bak, ikini burada deməli, ikini 3'e vurublar ki 6 edeyim. 1'i 3'e vurublar ki 6 edeyim. Menfi 1'i 3'e vurublar ki menfi 3 edeyim. Həmçinin menfi 2'ni de 3'e vursaq menfi 6 edeyim. Yəni nöqtələrin məsələn koordinatlarından birini hamısını eyni ədədə vurmaqla digər koordinat alınırsa bunlar arasında asılılıq, düz mütənasib asılılıqdır deyə bilərik. Və 8-ci misalda sürəti 15 olan yük qatarının 720 kilometr yola sərf etdiyi vaxtda 60 kilometr saat sürətlə hərəkət edən sərnişin qatarı neçə kilometr qət edər? Və bilirik ki, S bərabərdir VT düsturuna görə. Əgər burada zamanı sabit hesab etsək, onda S ilə V necə rastlı olar? Düz mütənasib. Yəni bu nə deməkdir? S-in V-yə nisbəti S1-in V1-ə bərabər olar S2-nin V2-yə. Yəni ki, burada yol sürət artdıqsa yol da artacaq və ya sürət azalanda yol da azalacaq. Onda gəlin yazaq. 720-nin 15-ə nisbəti bərabər olmalıdır. X-in 60-ə nisbəti. Fikirlisə məxrəcdə sürətləri yazmışam. Və bunları çarpaz vursaq 15x bərabərdir. 60-ı vuraq 720-yə. Deməli 60-ı vururuq 720-yə. Doğru da hər tərəfi 15-ə bölsək. Burada biz 15-dən 60-ı çıxar edib 4 qalır. Və burada x bərabər olur. 4 dəfə 0-ın 0, 4 dəfə 2-ın 8, 4 dəfə 7-dən 28. 2880 kilometr sərnişin qədəri həmin vaxta yol getməlidir. 9-cu sualda düz mütənasib asılılıq olduğunu bilərək cədvəli tamamlayın. Düz mütənasibliyi burada K mütənasibliyi əmsalını tapmaq üçün x-ə bölürəm bu sütuna görə. 30-u 20-yə bölsək nə edər? 1.5. Yəni belə çıxır ki, y-i tapmaqdan ötürü x-i 1.5-ə vurmalıyıq. Yəni 2-ni 1.5-ə vursam burada 3 edər. Və yaxud da x-i tapanda da y-i 1.5-ə bölməliyəm. X-i tapmaq üçün də y-i 1.5-ə bölməliyəm. Yəni 5-i 1.5-ə bölsəm bu da 50-ni 15-ə bölmək deməkdir. 50-ni 15-ə böləndə ixtisar 7 qalır 3-də 3-də 10. 3-də 10 nə deməkdir? 3 tam. 3-də 1. Sonra x-in yerinə 2-də 1 qoyub, yəni 0.5 qoyub 1.5-ə vursaq, edir 0 tam %75. Burada 7-ni 1.5-ə bölmək, 70-i 15-ə bölmək deməkdir. Burada da qalar, deməli, 3-də 14. 3-də 14 nə deməkdir? 4 tam 3-də 2. Tərs mütənasib asılılıq. Tərs mütənasib asılılıq nə deməkdir? Bir cəmiyyətdən qiyməti bir neçə dəfə artan zaman digəri də həmin dəfə azalarsa, onda bunlar arasındakı asılılıq tərs mütənasib asılılıqdır. Məsələn, sürətlə zaman. Əgər yol sabitdirsə, sürəti artırdıqca zaman azalacaq. Və yaxud da tərsinə. Və fikir verilirsə, əgər burada cədvəl verilib, cədvələ görə və burada 120 ilə 3-ü bir-birinə vursaq 360 edər. Burada da 360 alınır. Bax ki, versin, burada göstərir. Hamısında hasil uyğun sütundakı qiymətlərinin hasılı 360 verir. Tərs mütənasib cəmiyyətlərindən deyil, birinə x, digərinə y desək, onda bu ikisinin arasındakı hasil heç vaxt dəyişməz. Bu ikisinin bir-birinə hasılı. Və həmin hasilə də deyirlər mütənasib həmsalı.
Ve bu gördüğümüz düstur ise ters mütenasipliğin düsturu hesabı olunur. X ile Y ters mütenasip. X 3 oldukta Y 4 olur. X'in 1 ve 4 adetleri arasında yerleşen tam kıymetleri için cedvel kurun. Cedvel kurun. X'in kıymeti Y'in kıymeti. Deməli, şərtə görə x 3 olanda y 4 olub. Deməli, burada k-nı tapmaq üçün dedi x-i y-ə vururuq. Yəni, bizim misalda 3-ü 4-ə vursaq, nə edər? 12. Yəni, hər dəfə sütundakı qiymətlərin hansıdır, neçəni verməlidir? 12. Deyir, x 1 ilə 4 arasında yerləşirsə, bu arada yerləşən tam ədədlər hansılardır? 2-dir, 1-də 3-dür. Üçü yazmışıq. Yəni, ikini də yazıq. X 2 olsa, bəs Y neçə olar? X 2 olsa, Y neçə olmalıdır? Y də 6 olmalıdır ki, hasıl yenə 12-ni versin. Hasıl 12-ni versin. Ve bu şekilde. İkinci çalışma. X ve Y ters mütənasibdir. Cədvəli tamamlayın. Burada fikir verirsiniz. Bunların hasılı 120 idi. Deməli burada da nə durmalıdır? 4. Burada nə durmalıdır? 40. 2-10'da 4'ü nəyə vursaq 120 edər? 2-10'da 4'ü nəyə vursaq 120 edər? Deməli. Deməli. 50'yə vursaq. 2-14 50'ye vursaq 120 alınır. Ve 0 tam %25'i deyir. Neye vursaq 120 eder. 120'ni böldüm 125'e. Bunun için 1200 bölünür 25'e. Daha doğrusu burada yazalım. 120 bölünür %25. 12.000'i daha doğrusu. Bölse 7 yer 480. 480. Sonra 3000 yazsa eğer yine 120'ni 3000'e bölsem 120'ni 3000'e bölsek 4%. %1'i neye vursam 120 eder? 12.000'e. Onu neye vursam 120 eder? 12'ye. Burada yüzün özü yazılmalıdır ki hasıllar her defa 120'ye beraber olsun. Cəzbədən əsasən mütənasibin yamsalını təyin edin. Dedi ki mütənasibin yamsalı. Mütənasibin yamsalı belə tapılır. K bərabərdir. Y vurar X. Yəni, istəyirsiniz 1.1-i 2.2-yə vuraq və yaxud da onsuz da hasıl eynilməlidir. 1.1-i 2.2-yə vursaq. Deməli, burada nə olur? 22. Üstəcəl 22. Bu da edər. 442. Dolayısıyla 242. 2 tam %42 bir sürü. Burada mütənasibin yamsalı 2 tam %42'dir. Burada isə 3-də 2-ni 2-yə vursaq. X, Y hasılı edər. 3-də 2-ni 2-yə vuranda nə edər? 3-də 4. Bu da nə deməkdir? 1 tam 3-də 1. Gülər deyir ki, kitabın oxumuş səhifələrin sayı ilə oxumamış səhifələrin sayı arasında tərs mütənasib asılıq var. Sizcə onun fikri doğrudur mu? Gülər sizcə deyir, doğru fikirləşir. Gəlin baxaq. Tutalım ki, kitabın 200 səhifəsi var. 200 səhifəsi var.
Biz bunun mesela 20 sayfasını oxusaq, neçə sayfa oxumamış qalır? 180. 30 sayfasını oxusaq, 150 sayfası oxumamış qalır. 40 sayfasını oxusaq, 160 oxumamış qalır. Və fikir verirsinizsə, burada tərs mütənasibliyin olması üçün bunların hasılları eyni olmalıdır. Gəlin bunları vuraq. Ki, burada vurulanda neçə alınır? Deyək ki, 20-ni 180-də vuranda edir 3600. Amma 30-u 150-yə vuranda edir 4500. 40-ı 160-a vuranda edir 6400. Fikir verirsiniz, hər dəfə fərqli ədəd alınır. Bunların cəmi eyni qalır. Yəni, hasılı dəyər fərqli olduğuna görə, görənin fikri səhvdir. Yəni, düzdür, biri artanda digəri azalır. Amma o demək deyil ki, bu cür asılıqlar hamısı tərs mütənasibdir. Tərs mütənasibdir odur ki, biri məsələn 2 dəfə artanda, digəri 2 dəfə artsın. Baxın, oxunan sayfələr 2 dəfə artdı. Amma oxumamışlar 2 dəfə azaldı. Amma 2 dəfə yox. Yəni, eyni dəfə dəyişsin ki, biri eyni hansı dəfə artanda, digəri həmin dəfə azalsın ki, biz onları tərs mütənasib hesab edə bilək. Deməli, bu mənada Gülərin fikri doğru deyil. Toplanmış yem ehtiyatı 560 qara mal üçün 7 aya kifayət edir. Fermer neçə qara mal saxlamalı ki, yem ehtiyatı 10 aya çatsın? Burada artıq tərs mütənasibliyi olacaq. Deməli, malların sayını deyək ki, x-lə, bəhs etmə müddətini y-lə işarə etsək, deməli, 560 mala, əgər bu 7 günə çatırsa, 10 mala nə qədər çatar? İndi gəlin vuraq da, məsələn, 560-ı vuranda 7-yə nə qədər edirsə, onu da vuranda, buradakı bu x-ə həmin ədədi verməlidir. Onda cavabımız neçə olar? Daha doğrusu, mən burada 6 yazdım. Bu 6 yox, 10'dur. Hər tərəfi də onu deməli, mən bölsəm, x bərabər də 56 vur 7. 7 dəfə 6'ın 42, 7 dəyə 5'in 65, 392 idi. Burada deməli, bu 10 mala daha doğrusu 10 aya çatması üçün malların sayını azaldıb neçə etmək lazımdır? 392. Və yaxud da 4 aya çatması üçün 4 aya çatması üçün onun malların sayı artmalıdır. Məsələn, 3920-ni böləcəm. Bayaq burada nə alınmışdı? 3920 alınmışdı, düzdürmü? 3920-ni 4-ə bölməliyəm. Görüm, neçə edir? 39 4-ə 9 dəfə 32 4-ə 8 980 mala bəs edir. Və 8 aya 8 aya yəni 3920-ni 8-ə böləsən 3920-ni 8-ə böləcək 39 8-ə 4 dəfə deməli 490 alınır. 490. Və 14 aya bəs etməsi üçün 14 aya bəs etməsi üçün 14 bu ədədi 14-ə bölsək 14-ə bölsək 39-un içində 14 2 dəfə qalx 11 qaldı. 112-ni 14-ə böləndə 112-ni 14-ə bölsək 8 dəfə edir. 0 da yanına çıxır. Deməli, burada olacaq onda 14 mala 280 daha doğrusu 14 günə bəs etməsi üçün malların sayı 280 olmalıdır. Və 6-cı sual. Altıncı sual. Y bərabər 3x çıxaq ki, mənfi 3, 5x, düsturlara da verilmiş aralıqlardan, asılıqlardan hansılar düz, hansılarda tərs asılıq var. Deməli,
Burada düz mütenasipliği göster yegane varyant buldum. Daha doğrusu bunu da hesap etmiyorlar. Bu ikisi düz mütenasipliğe aitti. Ama bu ters mütenasipliğe ait. Çünkü burada x'i vuruklardan birini artırdıkça hasıl da artacak. Hem senin burada x süratlidir diye sürat büyüdükçe kesrin kıymeti de artar. Ama burada x mekreçtedir diye x'i büyütse y'nin kıymeti azalacak. Koordinat müstavisinde qeyd olunmuş noktaların koordinatlarını yazın. Hansı noktaların koordinatları arasında ters mütənasib asılı olduğunu müəyyən. Gəlin həmin noktaları bir-bir koordinatlarını yazaq. Baxın. Məsələn, burada baştan başlayalım. S noktasının koordinatı olsun 1,6. Məsələn, F noktasının koordinatı 3,2. Ve A noktasının koordinatı 6, 1. B noktasının koordinatı olsun 4, 6. Y'nin koordinatı olsun 3, 4. D'nin de koordinatı olsun 2. Bu çeşitli bir tarafı P'nin koordinatı olacak. Menfi 2, 2. L'in koordinatı olacak. Menfi 6, menfi 1. M'in koordinatı olacak. Menfi 3, menfi 2. K'nın 2 ise menfi 1, menfi 2 olacak. Ha. Burada diqqətlə baxsaq, görək bunlarda hansıların hasılları eynidir. Bax. Məsələn, mən bunu indi təsadüfi yazmadım. CFA. Bunlara fikir verirsiniz, hamısında hasıl neçəni verir? Eyni bir ədəd deyil. Həmçinin L ilə M-i də bura aid etmək olar. L ilə M. Baxın. Hamısında hasıl 1 6'ya vuranda 6, 3 2'ye vuranda 6. Ondan sonra həmçinin M'de de bak edelim. Mənfi 3, mənfi 2'ye vuranda 6. L'de de həmçinin. Deməli burada ters mütənasib olanları dairəyə alıram. Bak, bu 5 tane nokta ters mütənasib koordinatları arasında ters mütənasib asılılıq mövcuddur. Koordinat müstəvisində elə nöqtələr qeyd edin ki, həmin nöqtələrin koordinatları arasında ters mütənasib asılılıq olsun. Bunu artıq özümüz çəkməliyik. Bunun üçün nə edirik? Əvvəlcə cədvəl tərtib edək. Cədvəl tərtib edək. Və həmin cədvələ uyğun oradan nöqtələr götürüb qrafikə qurmalıyıq. Baxın. Tutalım ki cədvəldə x ilə y-in hasılı olsun məsələn deyək ki 18. Hop 12 də olsun deyə bilərəm. X, y hasılı olsun 12. Yəni mütənasibliyə əmsalı k neçədir? 12-dir. Axı bu K'nı verməlidir. K 12 olsun. Onda X 1 olanda Y neçə olmalı? 12. X 2 olanda Y olmalı. Gəlin birinci mənfi qiymətlərdən də deyək. Sonra keçərik bunlar. Məsələn, dedik ki, X mənfi tutalım. 4 olsa Y olacaq mənfi 3. Mənfi 3 olsa onda y olacaq. Mənfi 4. Mənfi 2 olsa olacaq. Mənfi 6. Və mənfi 1 olsa bu olacaq mənfi 12.
Cezire müsbet 0 veremiyorum. İşte, 1 desem. 1 desem. Müsbet 12, 2 desem. Müsbet 6, 3 desem. Müsbet 4 ve 4 desem. Müsbet 3 olmalı. Bakın. Şimdi bunu grafikini kursağa ayar. Mesela bir şey verin. X menfi 4 olanda Y neyse oldu? Menfi 3. Menfi 1, menfi 2, menfi 3. Bakın noktanın biri buradadır. X menfi 3 olanda Y neyse oldu? Y menfi 4 oldu. Bes menfi 2 olanda menfi 6 oldu. Menfi 5, menfi 6. Menfi 1 olan da tercih menfi 12 oldu. O hemen noktaları birleştirsek bu böyle bir eğri alır. Yani bu eğrimiz alanda bu böyle bir şey olur. Şimdi müsbet noktalar için de hemen grafiği kurmuş olsa bu böyle bir şey alır. Bak buna diyorlar hiperbola. Hiperbola da demeli ters mütenasıklığın asıllığını gösteren grafik değildir. Yani bildiğiniz gibi ben aslında burada yazmadan götürdüm. Mesela x değer 3 olan da Y neçe oldu? Y 2 oldu mesela. Y 2 olmalı yoksa 4. 4 olmalı. Veyahut da x 4 olan da y olmalı. 3. Bu böyle bu noktaların hamsını kursa görürsünüz ki x'in kıymeti azaldıqsa y'nin kıymeti artır. Ve hemen noktalardan da bir xat geçirse bu böyle bir hiperbola eğrisi almış olar. Ve demeli ters mütenasibliği gösteren grafik hissi hissi çekilir de bir hissesi olur. Üçüncü rüptü, bir sırası da ikinci rüptü. Daha doğrusu birinci rüptü. Ya 1 3'te yerleşir ya da 2 4'te yerleşir. Şimdi o K'da nasıl olur? A beraber de 4 B bölse üst durumda B'ni değişmeyip S'ni artırsak A nece değişir? Dokuzuncu soru. Aha. B'ni değişmeyip S'ni 2 defa artırsak S'ni 2 defa artırsak aslında bu görev vuraktı yoksa vurmadı be vurmadı. Bu arada nokta görüyorum. Şimdi siz eğer burada bunların arasında vuruk işareti var. Yani bu 4 tam S'de bir başkadı. 4 vurak S'de bir bu başkadı. Şimdi tam lan olsaydı eğer orada 4 tamı gösterdi. Onda bu fikrimiz farklı olardı. Ama böyle bu hasildi. Eş orada 4'ü yazmıyordu. O zaman S ile A'nın arasındaki asıllık ters asıllıktı. Aynen B'nin arasındaki asıllık düz asıllık oldu. Eğer değil B'ni değişmeyip S'ni 2 defa artırsak onda A bandında S 2 defa mehrez arttığına göre kesrin kıymeti azalar. Onda 2 defa A'nın kıymeti azalar. A bandına göre 2 defa ne demeliyiz? 2 defa azalar. A. B bandında. S'ni değişmeyip, mehrezi değişmeyip B'ni artırsak sürat artarsa onda A 5 defa artar. A 5 defa artar.
variantında S'ni dəyişməyib, B'ni 4 dəfə azaltsaq, bu da aynen B düz mütənasib olduğuna göre A 4 dəfə azalar. S'ni dəyişməyib. Daha doğrusu birinci de cevabımız oldu. 2 dəfə artar. Azalar daha doğrusu. V bəndində S'ni dəyişməyib. B'ni 5 dəfə 5 dəfə artar dedik. C variantında B'ni dəyişməyib. S'ni 3 dəfə azaltsaq. B'ni dəyişməyib. S'ni 3 dəfə azaltsaq. Onda A 3 dəfə artar. Azalar yox artar demək. Çünki onlar tərs mütənasibdir. D variantında B'ni ve S'ni 2 dəfə artırsaq, həm məxrəci, həm də sürəti 2 dəfə artırsaq, onda kəsrin qiyməti A dəyişməz. Hələ bir C'ye baxaq. S'ni dəyişməyib, B'ni 4 dəfə azaltsaq, A 4 dəfə azalar. Azalar. B'ni ve S'ni 2 dəfə artırsaq, D variantı için A değişmez. Değişmez. Ve Y variantında B'ni artırıp S'ni 3 defa azaltsak A nece değişir? Onda A artar. A nece defa artar? Onu artık konkret diye bilmirəm. Çünkü B'nin nece defa artırdıklarını demeyeb bize. Mesela B 2 dəfə artsaydı, C də 3 dəfə azalsaydı, onda deyərdim A 6 dəfə artar. Ama o söz işlənmədiyinə görə, B'nin 2 dəfə artdığı deyilmədiyinə görə, sadəcə A'nın artdığını deyə bilərəm. Çünki C azalanda A artar. Bu şəkildə bu məsələlər də həll olunmalı. Funksiya mövzusuna tanış olacaq və bunun çalışmalarının həlline bakacaq. Burada ilk öncə mövzunun girişində araşdırma verib. Üzbucağının sahəsi 60 kvadrat santı. Tərəflərinin birinin uzunluğu 2 santimetrdir. İkinci tərəfin uzunluğu nə qədərdir? Baxın. Axtarılan tərəfi Y hərfi ilə işarə etsək. Onda Y bərabər deyir 60 bölü X olar. Çünki üzbucağının sahəsini tapmaq üçün, üzbucağının sahəsini tapmaq üçün biz nə etməliyik? Onun enini uzunluğuna vururuz. Üzbucağının sahəsi deyir 60 kvadrat santidir. Bir tərəfinin qədərinə birinci uzunluğu x isə, digər tərəfinin y isə bu 60 özü x bura y kimi tapılır. Y-nin uzunluğu nasıl? Və buradan da deyir y-i tapsaq, y-i tapmaq üçün 60-ı x-ə bölməliyik. Məsələn, x indi deyək ki, cədvəl qursa, məsələn, burada fərqli hallar yəni ola bilər. Məsələn, x 2 olsa deyir, y 30 olmalıdır. Tərəflərdən biri 3 olsa, digər tərəf 20 olmalıdır. Məsələn, 4 olsa 15 olar və s. Burada deyir, axtarılan tərəfin uzunluğu verilmiş tərəfin uzunluğundan asılıdır. Yəni, bizim x-ə verəcəyimiz qiymətdən asılı olaraq, məsələn, x-ə görsün, 2 verdikdə y 30, 3 verdikdə yəni Y-in qiyməti X-dən asılı olur. Yəni verilmiş tərəf buranı neçə verib bizə? Əgər buranı 2 versəydi, Y-i 30 olardı. Yox, buranı 4 versəydi, onda Y-i 15 olardı. Yəni Y-in qiyməti X-dən asılıdır. Bir cəmiyyətin qiymətinin dəyişməsi ilə digər cəmiyyətin uyğun qiyməti də dəyişir bu asılıqda. Birinci dəyişənin hər bir qiymətinə, ikinci dəyişənin yeganə qiyməti uyğundur və x və y arasındakı bu asılılıq düsturla verilib. Burada x sərbəst dəyişən, yəni x-i özümüz seçirik. Məsələn, mən x-i x yazsam, 5 də yaza bilərəm. X-i 5 yazsam, amma y-in qiymətini artıq istədiyim qiymət yaza bilmirəm, çünki 60-ı 5-ə bölməliyəm. Neçə alınırsa, məcburən onu yazmalıyam.
Yəni x asılı olmayan dəyişən, y-i asılı dəyişən hesab olunur. Bu cür asılılığa görsün nədir? X dəyişən hər bir qiymətlə y-i dəyişən yeganə qiyməti uyğundursa, belə asılılıq funksional asılılıq adlanır. X-ə arqument, yəni sərbəst dəyişən arqument, y-ə isə funksiya deyilir və bu funksiyanın qiymətini göstərir. Və burada ona uyğun çalışma verib bir düz bucağının sahəsi yer gəlmişkən bir şey deyə məsələn iki ifadə arasındakı asılılıqda məsələn x 2 olduqda funksiyanın asılılıq nə deməkdir? Onu başa düşmək lazımdır. Qalım, avtomobilin markası, avtomobil markası və onun qiyməti. Qalım, Oktay özünə avtomobil almaq istəyir. Baxın, bunun hansı sərbəst dəyişəndir, hansı asılı dəyişəndir? Deyək ki, Oktay özünə Opel markalı maşını da ala bilər, sonra təzə maşını alır. Və yaxud da BMW markalı maşını da ala bilər və yaxud da Mercedes markalı maşını da ala bilər. Opel təzə maşın bazarında deyək ki, Opel standart qiyməti var, məsələn deyək ki, 20 min manata təklif olunur. BMW deyək ki, 60 minə təklif olunur. Mercedes isə olsun, məsələn, 70 min. Məsələn, deyək. Bu, bunlar arasındakı asılıq, bax, funksional asılıq. Yəni, markanı sən özün seçirsən, amma qiyməti bazar təyin edir. Zavod təyin edir, deyək ki. Amma bu, deyək ki, təzə maşınlar üçün. Amma ikinci əl bazarda, məsələn, ikinci əl bazarda Opel 20 minə də ala bilərsiniz. 5 minə də ala bilərsiniz. Yəni, argumentin hər bir qiymətinə funksiyanın iki qiyməti uyğundursa, bayaqca asılılıq funksional asılılıq olur. Amma indi dediyimiz asılılıq, məsələn, Opelin bazarda iki qiymətə tətbiq olunursa, həm 5 min manata var, həm 20 manata varsa, bunlar arasındakı asılılıq artıq funksional asılılıq hesab olur. Məsələn, dedik bunun misalı, başqa nümunələr də səhvini olar. Yəni, x-in bir qiymətinə funksiyanın bir neçə qiyməti uyğun gələrsə, y-in bir neçə qiyməti uyğun gələrsə, məsələn, burada bir neçə qiyməti uyğun gələrsə, bu funksional asılılıq deyil. Funksional asılılıq burada şəkildən də gördüyü kimi bir qiymətli asılılıq çevir. X-in hər bir qiymətinə 20 yeganə qiyməti qarşıq olur. Düzbucağın sahəsi 120 tərəflərindən biri x-dir, y-in tapılması üçün düstur yazın. Bayaq da dedi, y-i tapmaq üçün sahəni bölməliyik x-ə. Bu düsturda x və y arasındakı asılılığı müəyyən edir. Baxırıq, cədvəldə gəlin x-ə və y-ə qiymətlər verək. Məsələn, x-ə 2 desək, y-ə 60 olacaq. x-ə 4 desək, y-ə 30 olacaq. x-ə 8 desək, y-ə 15 olacaq. Fikir versinizmə? Burada x-in qiyməti artdıqca, y-in qiyməti azalır. X-in qiyməti getdikcə artır, y-in qiyməti nəyir? Azalır. Bu istiqamətdə azalma müşahidə. Deməli, x-in y-in nə cür asılıdı? Tərs mütənasibdir. X 2 dəfə artanda, y-in 2 dəfə azalır. Deməli, y-in və x arasındakı asılıq nə yazacaq?
ters, mütenasip, asıllıktır. Sonra Suzan perimetriyi de, bu birinci sualıydı, ikinci sualdı. Taraflarının uzunluğu x, y olan düz uzaklığın perimetri 42'dir. Y'in x'den asıllığını üstü şeklinde yaz. Bakın, düz uzaklığın taraflarından biri x, biri y olsa perimetri tapmaktan ötürü x'in y'i toplayıp neye vururduk? 2'ye. Gelin yazalım. 42 beraberdi. X üstüne gelir y, bırak 2. Buradan x üstüne gelir y'i tapsan 42'nin 2'ye bölerim eder 21. Buradan da y'i tapsan onda 21'den her defa x'e çıkmalı. Demek mesela y 5 olsa belki x'e kıymet verir de x'e özümüz seçilir. X mesela 5 olsa y 16 olacak. X 6 olsa y 15 olacak. X mesela 7 olsa y 14 olacak vesaire. Bu şekilde x'e kıymet vermekle y'i tapmak mümkün. Üçüncü sual. Suzağın perimetri 18'i, taraflarından biri 5, ikinci taraf A'dır. Üçüncü tarafın uzunluğunu müəyyən etmək için ifadəni funksiya şəklində yazın. Üçüncü sual. Bir tərəfi deyil uzunluğu 5'dir. Bir tərəfin uzunluğu A'dır. Digər tərəfinə də bir M'dir. Onda və biz bilirik ki, perimetri tapanda bütün taraflar toplanmalıdır. P 18'dir. A üstüne gel M üstüne gel 5. Buradan A üstüne gel M beraberdir. 18'den 5'in çıksak 13'e. Buradan da tutalım. Üçüncü taraf buraydı da. M'i soruşuruz. Bizden M'i tapsak orada 13'den A'a çıkmalı. Yani üstümüz böyle olur. Yani üçüncü taraf 13'den A çıkılmakla tapılır. Ve bunu cədvəl şəklində A oldu sərbəst dəyişən, M oldu asılı dəyişən. A'ya yəni qiymət özümüz veririk. Məsələn, A2 olsa M 11 olar, A3 olsa M 10 olar, 4 olsa 9 olar və s. Bu şəkildə biz buna qiymətlər də verib yaza bilər. Deməli, 4-cü sual. Sürətli V kilometr saat olan avtomobil 120 kilometr T saata gedir. V-nin T-dən asılılığını üstü şəkildə yazın. Dördüncü sual. Bilirik ki, V sürətdir. Sürət tapmaq üçün yol zamana bölünür. S D-yə bölünür. Bizdə də S 120 olduğuna görə V bərabər olacaq 120 bölünsün T. Bəs buradan T-ni tapsaq, o da V ilə T yerini dəyişir. Olacaq 120 bölünsün T. Beşinci sualda 1 kilogramın qiyməti A manat olan 5 kilogram meyvəyə 15 manat pul xərclənir. Neçə kilogram meyvə alınır müəyyən etmək üçün üstür alınır. Biz deyək ki, 1 kilogramı A manat yox, məsələn 5 manat olsa, 5 kilogram alsa, onda o 5 vurulmalıdır o B-yə də, yəni kütləyə vurulmalıdır ki, ümumi ödəyəcəyimiz pulu tapa bilər. İndi burada ümumi verdiyinə görə, mən 1 kilonun qiymətini kütləyə vursam, yəni B-yə vursam, onda cavab neçəni verməlidir? 15. Və buradan da B-ni tapsanlı olsa, 5-i A'ya bölməliyik. Bu alab cədvəl tərtib etsək, burada A sərbəst dəyişən, B asılı dəyişəndir. Məsələn, deyək ki, kilosun 3 manatdan alsaq, onda 5 kilo alır. Ama kilosun 5 manatdan alsaq, onda 3 kilo almış olar. Kilosun deyək ki, 15 manatdan alsaq, onda 1 kilo almış olar. Ki, elbis əgər kütlə böyüdükcə, daha doğrusu, qiymət artdıqsa, alacağımız kütlə də azalır. Yəni, aynən bir arasındakı asıllıq da, tərs mütənasib asıllıqdır deyə bilər. Və bir televizorun ekranının ölçüsü onun diaqonalının ölçüsü ilə təyin olunur. Üçdən küncə ölçülür. Diaqonalın uzunluğu isə düym ilə verilir. Düyümü santimetrə çevirmək üçün L bərabər 2,54 D düsturundan istifadə olunur. Düyüm
Sözünün burada mənasını verir. Nederland dilində duim baş parmaq deməkdir. Bilirsiniz ki, baş parmağın qatlanan hissəsindən baş parmağın ucuna qədər olan hissə bir düyüm sayılır. Bu geometrik ölçü sistemidir. Və yaxud da tarixən deyir, kişi parmağının eni kimi də götürülmüşdürlər. Bir düyüm 25,4 mm-dir. Yəni 2,54 cm-ə bərabərdir. Yer gəmişin xətkeşlərdə bir tərəfində santimetrlə yazılır. Digər tərəfində çevirsəz, görürsünüz, inç yazılır. Düyüm mənasına görə. Düyümlərlə də orada ölçülər göstərir. Deməli, diaqonalın uzunluğu 14 düyüm, 21 düyüm, 29 düyüm olan televizorların bir diaqonalının uzunluğunu santimetrlə ifadə edir. 6-cı çalışmada, A bəndində, məsələn, 14 düyüm, belə yazılır, 14 vuraq, 2,54. Bunu vurmaq lazım. Gəlin vuraq, 2,54, vuraq, 14. 4,4, 16, 4,5, 20. Bir dəyətdə 20, 4,5, 8, 2 dəyətdə 10. 254-də bura yazırıq. 6, 5, 5, 3. Deməli, burada neçə alındı? 35,56. 35,56 oldu santimetr. Nasıl üstündən istifadə etdik? L bərabərdir. 2,54 vuraq D üstündə. D düyümü göstərir. Bizdə düyüm 14 idi, ona görə burada 14. Və bunu da təhlilərə qədər yuvarlaşdı deyil. Ona təxminən bu eləyər 36 cm. Yəni, həmin ekran 36 cm-dir. B bəndində, daha doğrusu A bəndində hələ 21 düyüm deyil. 21 düyüm T yazar hələ. 21-i vurmalıyıq. Yenə 2,54. Gəlin vuraq, 2,54 vurulsun, 21. 154, 2-yə də vursaq, 2-yə də 8, 0, 5, 8 toplasaq, 4, 3, 3, 5. 53,34. Deməli, neçə oldu? 53,34 santimetr. Təhlilərə qədər yuvarlaqlaşsaq, təxminən bu olar 53 cm. 29 düyüm. Bunu çevirsək santiyə, yenə 29-u vurmalıyıq. 2,54. Yenə vuraq 254-ü, vuraq 29-a. 94-36, 95-45, 48. 18, 4 dəyətdə 22, 8, 0, 5, 6, 6, 3, 7. 2,54 olduğuna görə burada 73,66 alınır. 73,66. Onu da təxminən təkdərə qədər yuvarlaşdırsaq, 74 cm olur. Və deyir, həmin düsturdan B bəndində, indi də D-ni tapın. Onda D-ni tapmaq üçün tərsinə L-i bölərik 2,54. Uzunluq 47, 51, 61 diaqonal uzunluğunu düymə çevirin. Cavabı təhlilərə qədər yuvarlaşdırın. İndi də nəyə edəcəyik? İndi də bu düsturdan istifadə etməklə gəlin. Məsələn, deyək ki, D bəndində 47 cm-i düymə çevirəndə 47-ni
Riyetini, Brezilya. Kitap %50 böyle. Bunu təxmin də hesablaya bilərik. Yəni, dəqiq cavabı biraz yaxın olsun cavabımız. Bunu bilirsiniz ki, hər ikisi güzel olur. 470'in içində 254 bir dəfə yerləşir. 6. Burada 1'in götmüş 6'ın 5'in 1 qaldı. Burada da 2 qaldı. 216, bir dənə sıfır yazsa 2160'ı 254'e bölsək bu adısı edər 8'dir. 8'e 4. 32, 8'e 5'in 40, 3 dəyətdə 16, 4 dəyətdə 20. 8, 63'e bölsək. 5'dən üçün çıxsaq. 2. Və burada deməli 1'dən 0'ın 1, 128. 280'ı bölsək 254'də artıq 0'ı biz tam qutarıb deyə tam vergi qatmalı qismətə. 280'ı 254'də böləndə bu təxminən 5 dəfə bunu da davam etdirməyə ehtiyac yoxdur. Bunun təxmini cavabı oldu 18.154. Onu da yuvarlaqlaşdırsaq bu təxminən belə deyək də 19 düyüm edir. Həmin ekran neçə düyümlüymüş? 19 düyümlü. Digərində məsələn 51-i böləcəyik. İkinci variantda 51-i böləcəyik. Kitab %50 böləcəyik. Üçüncü variantda 61-i böləcəyik 2-dən 154-də. Sizdə bunun hər ikisi 100-ə vurulanda məxrəc 254 olur. Sürət də 5100 olur. 5100-ü 254-də bölüb təkliklərə qədər yuvarlaşdırırsınız. Bu da bunun hər ikisini 100-ə vursaq 254 məxrəcdə 6100-də sürət qalır. Və C variantında praktik iş verib televizorun diagonalını, diagonal deyəndə yəni burada göstərdiyi kimi köşkdən küncə ölçürsüz. Ölçüməkdən məsələn, deyək ki, aldız məsələn 40 cm və 40 cm-i böləsiz kitab %54-də ki, onun neçə düyüm olduğunu tapa bilərsiniz. Fuad Nəsirə hər hansı tam ədədi deyir, Nəsir ona uyğun bir ədəd söyləyir və hər iki ədədini cədvədə yazır. Sizcə, Nəsir bu ədədləri hansıdan doğulur? Bəs Fuadın dediyi ədədlərdə bir qanunluğunuq var mı? Cədvəli tamamlayın. Baxırıq. Cədvələ baxıram. Fuad 2 deyəndə Nəsir nə deyib? 7 deyib. Üzün. Fuad 2 deyəndə Nəsir 7 deyib. Fuad mənfi 2 deyəndə, Nəsir mənfi 1 deyəndə. 4 dedikdə 11, 0 dedikdə 3. Burada hansı qanunlaşma ola bilər? Bunu fikirləşib tapmaq lazımdır. Fikirləşək. Deməli, bu cədvəldə Fuadın dediklərini X-lə işarə etsək, Nəsrin dediyinə Y desək, əslində qanunlarımız belə olur. Y bərabərdir. Fuadın dediyini hər dəfə Nəsir neçəyə vurub? 2-yə vurub. Üçünə də nə gəlir? Baxın. Məsələn, X 2 olanda Y bərabər olur. 2 vurar 2, 3-ə gəlir. 3-ə gəlir. Neçə alınır? 7. X mənfi 2 olduqda. Y bərabər olur. 2 vurar mənfi 2. 3-də gəlir. 3-də gəlir. X 4 olanda
Bir araba olur, 2 vurdu. Üstecek 100 sayı getirin, 11 edilir. 0 olanda vurduk araba olur, 2 vurak 0, üstecek 100 sayı, 3'ümüzü almıyor. Şimdi burada şöyle olur. Demek ki burada Fuad'ın dediği adetlerde bir anlığınlık var mı? Bu Nesir'in dediği adetler içindir, bu anlığınlık. Bu altta yazdıklarımız. Şimdi Fuad'ın dediği adetlerde bir anlığınlık göre var mı? Bakın siz Göyhanlı'ya bakın. Birinci 2 deyip, sonra bunun eksin deyip. Sonra başta mesela 2'nin üstüne 2 gelip, 4'ün üstüne 2 gelse 6, 6'ın üstüne 2 gelse 8, burada da mənfi 2'nin üstüne 2 gelse 0, 0'ın üstüne 2 gelse 2. İndi buna uygun, mesela x6 olsa, deyək ki, burada x'ni işare edemeyim. Sadece Fuad'ın dediği adetleri mən x deyirim. Ortadaki Nesir'in dediği adetleri de ona uygun adetleri y'ni işare edeyim. Hemen üstürde yerine koysa olur 2 vur 6, üstüde 3, 12, 12'nin de üstüne 3 gelse 15 eder. X 2 olsa eğer, y beraber olacak. 2 vur 2, üstüde 3, bu da 7 eder. X 8 olsa eğer, y beraber olacak. 2 vur 8, üstüde 3, 16'nin de üstüne 3 gelse 19 eder. Bu şekilde bu cədvəl tamamlanmalıdır. 8-ci sualda y bərabər 2x minus 1 funksiyası verilmişdir. Və bizdən x bərabər mənfi 2, 0, 13 olarsa y-i, y bərabər mənfi 5, 0, 19 olarsa x-i deyə tapır. Yəni, havalindən ayğın bir cədvəl çəkək. Ben bunu böyle çektiğime bakmayın, siz daha sergilerinizde çekişini çekin. X, Y ve düsturumuz da oldu. Y beraberdi. Yani 2X minus 1. X'in kıymetlerini yerine yazıram. Mənfi 2, 0, 13. Böyle Y'nin kıymeti ne olur? X mənfi 2 olduqda. Y beraber olur. 2 vur mənfi 2. Çarp 1. 2'den mənfi 2 alır. Mənfi 4. Birini de sanır. Birini de mənfi 5 kalır. Burası x 0 olduqda bir beraber olacak, 2'nin 0'a vurup 1'in çıksa cevap mənfi 1 eder. Sizin yerine 13 koyursaq, 2 defa 13'ün 26, 26'dan da 1'in çıksa 25 etmeli. B variantında ise, şimdi burada burada tersine y'nin kıymetini verir. Y'nin kıymetini aşağıda yazar. Y'nin mənfi 5 verir. 0 verir, 19 verir. Buna uygun bizim x'i tapmamız lazım. Bu sual. Ve bayağı düsturdan, y beraber 2x minus 1 düsturdan, gel x'i tapalım bir de. Bunda bu 1 sağa kesir. 2x beraber olur, 1 üstüne gelir. Ve her tarafı da 2'ye bulsa, x beraber oldu, y plus 1 bölü 2. Getirin oynayalım. Y mənfi 5 olsa. Burada x beraber olacak. Mənfi 5 üstüne gelip 1 bölü 2. Mənfi 5'in üstüne 1 gelip. Mənfi 4 2 ile bölümler mənfi 2. Buradan alırıp mənfi 2. Sonra y 0 olsa. X beraber olacak. Burada y ile 0 bölsem. 0. 1 bölü 2. Bu da 0'dan 10'da 5 olur. Yüksün, burada olur 0'dan 10'da 5. Burada x'i tapsaq, eğer y beraber de 19 olsa, burada x beraber olacak, 19 üstüne gel, 1 bölü 2, 20 ve 2'ye bölümde 10. Bu şekilde bu cədvəl tamamlanır. Ve özünü yoxlayın gelir, koordinat müstəvisine verilmiş noktaların koordinatlarını bir yazın. Gəlir bunların yanında yazar. Bura mənfi 1 çəkir, mənfi 2, mənfi 3, mənfi 4, mənfi 5, mənfi 5. Ordinatı isə 1, 2, 3,
4, 5 olur. 4, 5. Yeni koordinatlar. Sizce bunlar böyle arıza yazarsınız. A'nın koordinatları oldu. 5, 5. Yeni koordinatları olacak. Sarı 1, 2, 3, 4, 5, 5, 5. Bir bakımdan da 2, 3, 4, 5, 5, 5. Ve P nöqtəsinin koordinatları olacak. Müsbət 2, müsbət 3. Veya da M'in koordinatlarını tapsa, olacak. 2, 4, 6, M, apsisi 6'dır, koordinatı. B'nin koordinatı olacak. Mənfi, mənfi 6, mənfi 1. C'nin koordinatı oldu. Mənfi 3, mənfi 4. Mənfi 3, mənfi 4. Ve K'nın koordinatı oldu. Müsbət 1, mənfi 2. D'nin koordinatı ise olacak. Müsbət 3, mənfi 3. Bu şekilde bu yazılır. Koordinat müstəvisində koordinatları verilmiş nöqtələr qurun ve onları ardıcı parçalarına deyib birləşdirin. İkinci sualda. Koordinat müstəvisində koordinatları verilmiş nöqtələri qurmamız səbəb olmuş. Gəlin koordinat oxlarını çəkək. Burada oxu. X oxu. Bölgələr sayını 1, 2, 3, 4, 5, 6. Örnek toplumda da yuvarı böyle bir yerde geçeyse burada olacak 1, 2, 3, 4, 5, 6, 7 bu oldu. Mənfi 1, mənfi 2, mənfi 3, mənfi 4, mənfi 5, mənfi 6. Mənfi 1, mənfi 2, mənfi 3, mənfi 4, mənfi 5, mənfi 6. Bu olsun, koordinat başlangıcı 0. Koordinatı 6, 7 olan nöqtə 2, 4, 6. 6 burad şu, 7 de bu. Deməli, birinci rütbə yerləşir. Bu olsun, o nöqtəsi. B nöqtəsi koordinatı 3 mənfi 1 olan nöqtələrdir. 3 mənfi 1 burada düşür. B buradadır. C isə 2, 4, 15. Apsisi 2, ordinatı da burada 1, 2, 3, 4, 4, 15 burada düşür. C nöqtəsi buradadır. D nöqtəsi isə koordinatı mənfi 2, mənfi 2 olan nöqtələrdir. Burada yerləşir. Burada İkinci çalışmada koordinat müstəvisində koordinatları verilmiş nöqtələri qurun. Dediyinə görə burada görürsünüz 6 A nöqtəsinin koordinatlarını qurduq. A 6 7 nöqtəsi. B nöqtəsinin koordinatları düşəcək mənfi 1 3 nöqtəsinə. Daha doğrusu 3 mənfi 1. C-ni 2, 4, 10'da 5. 2, 4, 10'da 5. Nisbət 2, 4, 10'da 5 çizini göstermişik. Ve D nöqtəsinin koordinatı isə mənfi 2. Mənfi 2. Mənfi 2 nöqtəsi. Bunları ardıcı birləşdirsək. Məsələn, A ilə B-ni, B ilə C-ni, C ilə də D-ni. N hərfinə bənzər qrafik almış oluruq. Koordinat müstəvisində təpələri 5, 3, mənfi 2, 3, mənfi 2, mənfi 2. D nöqtəsinin koordinatları 5, mənfi 2 olan nöqtələrdə birləşdirməklə ABCD deyib düzbucaqlısını qurun. Onun perimetrini və sahəsini hesablayın.
Gəlin hesablayaq. Deməli, bunun üçün həmin düz bucaqlar qurulmalıdır. Gəlin bu nöqtələri quraq. Bunun üçün yenə koordinat oxları çəkilir. Koordinat oxları çəkilir. Və həmin koordinat oxlarında şərt olaraq 1, 2, 3, 4, 5, 5, 3 nöqtəsi, 1, 2, 3, 5, 3 nöqtəsi təxminə bura düşür. Buranı işarəli A nöqtəsi. Mənfi 2, 3 sayıram, mənfi 1, mənfi 2, 3 nöqtəsi təxminə bura düşür. Bura olsun B nöqtəsi. Mənfi 2, mənfi 2 təxminə bura düşür. C nöqtəsi və 5, mənfi 2 nöqtəsi, D nöqtəsi də o da bura düşür. Şəkildə gördüyünüz kimi bu xətləri birləşdirsək bir düz bucaqla alırıq. Həmin düz bucağın sahəsini və perimetrini tələb edir. Perimetrini tapmaq üçün A plus B 2-yə vurulur. Yəni, N ilə uzunluq toplanıb 2-yə vurulur. Bunun N-i BC-dir. Deyək ki, bunu tapmaqdan ötürü 3-dən mənfi 2-ni çıxıram. 5 bölgü onun N-idir. 5 bölgü N-idir. Üstə gələk, uzunluğunu tapmaq üçün 5-dən yeni mənfi 2-sini çıxsam, qalar 7. 5-7 cəminə 2-yə vursaq, bu edər 12, 2-yə də vuranda 24. 24 bölgüdür bunun perimetri. Amma sahəsini hesablasaq, yəni bu figurun sahəsini tapmaqda da bulunursa əgər, o zaman N-in uzunluğuna vurarıq. Yəni 5-i 7-yə vurarıq, o edər 35. Ama bu şəkildə. Sonra dördüncü koordinat müstəvisində M, N, K nöqtələri dən keçən üç bucağı deyir. Qurum. Yenə koordinat oxları çəkilir. Y oxu. X oxu. Koordinatı mənfi 3, 5 olan nöqtə. 3, 4, 5 bura düşür. Həmin nöqtəni M ilə işarə edək. Sonra koordinatı 0, 3 olan nöqtə. 0, 3 olan nöqtə bura düşür. Bura N-dir. Koordinatı mənfi 3, 0 olan nöqtə. Mənfi 3, 0 olan nöqtə də buradadır. Və həmin nöqtələri birləşdirsək. Belə bir şücaq alarıq. Və buradan da bizə lazımdır. Elə bu üç bucağın qurulması da davam olunur. Beşinci sualda verilmiş nöqtələrin hansı rübdə yerləşdiyini təyin edin. Ümumiyyətlə, birinci rübdə, birinci rüb, rüblər bilsiniz ki, saat ədədinin əksinə, yəni bu istiqamətdə sayılır. Birinci rüb, ikinci rüb, yəni koordinat oxların müstəvini 4 rübə bölür. Və dördüncü rüb. Bu rüblərdə birincisində X ilə Y-in hər ikisinin işarəsi müsbət olur. Dördüncü rübdə X müsbət, Y mənfi olur. Üçüncü rübdə X də mənfi, Y də mənfi olur. Və deməli, ikinci rübdə isə X mənfi, Y müsbət olmalıdır. Gəlin bu prinsiplə verilən nöqtələrin hansı rübdə yerləşdiyini tapaq. Onda A nöqtəsi belə çıxır ki, koordinatı 23, 56 dediyinə görə birinci rübə aiddir. Birinci rübə aid olan hansılar oldu? A nöqtəsi, sonra C nöqtəsi, C nöqtəsi. İkinci rübə aid olan
x mənfi y müsbət olmalı. Baxıram ki, bu B nöqtəsidir. Sonra üçüncü rübdə x mənfi, y mənfi, hər ikisi mənfi olan nöqtə k nöqtəsidir. Və dördüncü rüb x müsbət, y mənfi olsun. X müsbət, y mənfi olan nöqtə bu D nöqtəsidir. Bəs desələr ki, H və M hansı rübələrə aiddir? Bu, heç bir rübələrə aid deyil. Bunlar koordinat oxlarının üzərinə düşür. Çünki əgər nöqtə tutalım Y oxunun üzərindədirsə, daha doğrusu X oxunun üzərindədirsə, həmin nöqtənin apsisi deyək ki, hansısa bir ədəd, məsələn, sağdadırsa müsbət, ordinatırsa nə olur? 0. Solda yerləşirsə əgər, onda onun apsisi deməli, mənfi, ordinatırsa yenə 0 olacaq. Amma Y-oxu üzərində olan nöqtələrin apsisi 0-dır. Təsir bu koordinat oxundan aşağıdadırsa, 0-dan aşağıdadırsa, x-i 0, y-i mənfi hesab edirik. Yuxarıda çayın nöqtə x-i yenə 0, y-i müsbət hesab edirik. Deməli, h nöqtəsi hansı oxu üzərindədir? Əgər x 0-dırsa, y-i oxu üzərində deməli, M nöqtəsi isə deməli, X oxu üzərində yerləşir. X oxu üzərində yerləşir. Və 6-cı sual. Koordinat sistemində verilmiş figuru qurmaq üçün hansı nöqtələri qeyd etmək kifayətdir? Gəlin bu nöqtələrin deməli, həmin şəkil üzərində koordinatlarını yazaq. Məsələn, bu nöqtəyə bir A nöqtəsi desək, A nöqtəsinin koordinatı nə oldu? 1, 2, 3, 4, 5, 0, 5 nöqtəsini bilmək lazımdır. B nöqtəsinin koordinatı olacaq 1, 2, 3, 4, 5, 5, 0 nöqtəsi. C nöqtəsini bilmək üçün deməli, olacaq 0, mənfi 5. Burada D nöqtəsini bilmək üçün deməli, olacaq 0, mənfi 5. Daha doğrusu, burada X mənfi 5-dir, Y 0-dır. Həmçinin bu nöqtələrdə bilmək lazımdır. K nöqtəsinin koordinatı olacaq 1, 1. L nöqtəsinin koordinatı olacaq 1, mənfi 1. L nöqtəsi və M nöqtəsinin koordinatı olacaq mənfi 1, 1. Mənfi 1, mənfi 1. Və nəhayət, H nöqtəsinin koordinatı olacaq mənfi 1, 0. Bu nöqtələri bilsək, verilən figuru qurmuş olaq. Həmçinin, burada da bunları işarələsək, biz bilməliyik koordinatı 1, 2, 3, 4, 0, 4 olan nöqtəni. Koordinatı 1, 1 olan nöqtəni, koordinatı 2, 3, 4, 5, 5, 2 olan nöqtə, koordinatı 2, 0 olan nöqtə, koordinatı 5, mənfi 2 olan nöqtə, koordinatı 1, mənfi 1 olan nöqtə, bura olacaq koordinatı 0, deməli, mənfi 4 olan nöqtə və bura olacaq mənfi 1, müsbət 1, qalışı mənfi 1, mənfi 1, bura olacaq, deməli,
Mənfi 5. Mənfi 2. Vurulacaq. Mənfi 2, 0. Bu nöqtənin koordinatı olacaq. Mənfi 5, müsbət 2. Və nəhayət buranın da koordinatı olacaq. Mənfi 1, müsbət 1. Yəni bu adım çəkdiyim nöqtələri bilsək, biz həmin funksiyanı qurmuş olaraq. 3x-6 funksiyasının qiymətlər cədvəlini tərtib edin. Bunun üçün gəlir x-ə bir neçə qiymət verək. Məsələn, x-ə 1 desək, yerinə qoysaq 3-dən 1-dən 3, 3-dən 6-dan sonra mənfi 3. 2 desək, 0. 3 desək, 3 qalır. 4 desək, 6 qalır və s. Bu şəkildə cədvəl tərtib edirsən. Sonra gəlir bucaq çevrə simmetriya. Burada öyrənəcəyimiz mövzular bunlardır. Qonşu və qarşılıqlı bucaqların arıq xassələri. Bir tərəfinə və iki bucağına görə üç bucağın qurulması. Düz xətli çevrənin qarşılıqlı vəziyyəti. İki çevrənin qarşılıqlı vəziyyəti. Qövs mərkəzi bucaq anlayışı. Çevrənin uzunluğunu tapmağı, ox simmetriyası, konkret uğurların qurulması qaydaları ilə bu fəsildə tanış olacaq. Bir ədədi haqqında burada maraqlı məlumat verir. İxtiyari çevrənin deyir uzunluğunun diametrinə böləndə həmişə pi ədədinə bərabər ədəd alınır. Gördüyünüz kimi bu ədədin sonu yoxdur. Deməli, İngilizcəsi ilk dəfə William Jones, daha sonra İsveçrəli rejissor Leonard Euler bu ədədi öz tədqiqatlarında pi işarəsi ilə istifadə etmişlər. Yəni, evinizdə götürün, məsələn, stəkanın ağzının çevrəsini sapla ölçüb bölün diametrinə, qazanın ağzının çevrəsini sapla ölçüb diametrinə bölsəz, görəsiniz ki, həmişə təxminən 7-də 22-yə bərabər olan bir ədəd alındı. Və ilk mövzu burada gəlir qonşu və qarşılıqlı bucaqlar. AB düz xətti üzərində deyir o nöqtəsi qeyd edir. Alınan OA və O5 şüaları nədir? Əks şüalar. Deyir açıq bucaqdan fərqli hər hansı bucaq götürək. Onun tərəflərinin birini təpədən başlayaraq əks tərəfə düz xətt boyunca deməli uzadıb açıq bucağa tanımlayaq. Bu halda alınmış 1 və 2 bucaqları deyir qonşu bucaqlar. Bunlar nə sayılır? Qonşu bucaqlar. Deməli, qonşu bucaq nəyə deyilir? Bir tərəfi ortaq olub, digər tərəfləri əks şüalar əmələ gətirən bucaqlara nə deyirlər? Qonşu bucaqlar. Və təlimə görə qonşu bucaqların cəmi 180 dərəcə. Açıq bucaqdan fərqli hər hansı deyir bucağın hər iki tərəfini təpədən başlayaraq əks tərəflərə uzadar. Məsələn, fərqli bir bucaq çəkirəm. Bunu deyək ki, bu tərəfində geriyə uzadıram həmin istiqamətdə bu tərəfində. Deyir, arada qalmış və bu alfa və beta bucaqları nə sayılır? Qarşılıqlı bucaqlar hesab olunur. Şəkildə gördüyümüz 1-3 və bu bucaqlar qarşılıqlı bucaqlar hesab olunur və qarşılıqlı bucaqlar bərabər hesab olunmalıdır. Bizim bucaq 1-30 dərəcədirsə, onda buranı da biz 30 dərəcə götürməliyik. 150-dirsə bu, digər də 150 olacaq və s. Hər hansı deyir bucaq çəkin, onunla qonşu və qarşılıqlı olan bucağı qurun. Hər hansı bir bucaq çəkdim, deyək ki, onunla qonşu uzun bucağı bulanda bunun bir tərəfinin əks istiqamətdə uzadıram. Bu bucaqla, onda bu gördüyünüz bucaq nə sayılır? Bu ikisi nə sayılır? Qonşu bucaqlar. Qonşu bucaqlar. Qarşılıqlı bucaqlarla qurmaq üçün hər hansı bucaq çəkilir, deyək ki, və onun tərəfləri əks istiqamətdə uzadılır. Bax, bu arada qalan bucaqlar nədir? Qarşılıqlı. Yəni, alfa beta-ya bərabərdir.
Mən dedim, bıçaq işi ilə qarşıqı olan bıçaq. Bıçaq işi ilə qarşıqı olan bıçaq. Bıçaq 4. Bıçaq işi ilə qonşu olan bıçaq. Bıçaq 2 və bıçaq 4. Çünki 3-də 2 ilə qonşudur. 3 həm də nə ilə qonşudur? 4 ilə qonşudur. Bıçaq 4 ilə qarşıqlı və qonşu olan bıçaq. Bıçaq 4 ilə qarşıqlı bıçaq. Bıçaq 2-dir. Bunun cavabı nədir? Bıçaq 2. Qonşu olan bıçaq isə 4-də qonşu olan bıçaq. Deməli 2 dənədir. Biri bıçaq 3. Və biri də bıçaq 1. Hansı doğrudur? Bıçaq 1.93 isə bıçaq 2.97 deyə bilərikmi? 93 1 bıçaq 2.97. Onda o zaman əslində 1 ilə 2-nin cəmi neçə olmalı? 180 dərəcə. Amma gəlin görək. 93 ilə 97-ni toplamda 180 edir. Etmir. Etmir. Ona görə də birinci fikir yanlışdır. Bıçaq və bıçaq 4, 3 və 4 qarşılıqlıdır. Bu da yanlışdır. Bıçaq 2, bıçaq 3-ə bərabərdir. Xeyr. Bıçaq 2, bıçaq 4-ə bərabərdir. C də yanlışdır. 1 ilə 4-ün cəmi 180-i verər. Bu doğrudur. 1 ilə 3 bərabərdir. Bu da doğru fikir hesabı olmaz. 2 dik əksən düz xətt çəkin. Alınan bıçaqları işarə edin. 2 dik əksən düz xətt çəkirəm. 4-cü sual. Alınan bıçaqları işarə edin. Bıçaq 1, bıçaq 2, bıçaq 3 və bıçaq 4. Deyir, bıçaq 1 50 olarsa, 2, 3, 4 tap. Dedim ki, bu 50 olsa eğer, bıçaq 2 ön qonşusu olduğuna göre 130 olacaq. Bıçaq 4 de 130 dərəcə olacaq. Bıçaq 3 ise 50 dərəcə olmalı. İndi 2 de olanda, ikinci hal. Deməli, bıçaq 1, 2, 3, 4. İndi deyək ki, bıçaq 2, 127 isə bıçaq 1 nə qədər var? Bıçaq 1 olacaq 53 dərəcə. Uzaq 3 olacaq. Deməli, yenə 3 dərəcə. Və uzaq 4 olacaq. 127 dərəcə. Çəkildəki bıçaqlı transportörlər olsun və hər uzağın qonşu və ya qarşılıqlı uzağını təyin edin. Burada bu uzağı ölçməliyik. Təxminən deyək ki, bu 120 dərəcədirsə. Buna qonşu olan bıçaq olacaq 60 dərəcə. Buna qarşılıqlı olan bıçaq isə yenə də neçə olmalıdır? 120. Məsələn, deyək ki, bura 60 dərəcədirsə, buna qonşu olan bıçaq budur. Bu olacaq 120 dərəcə. Qarşılıqlı olan isə olacaq 60 dərəcə. Burada bu qonşusudur bunun. Bu qonşudur. Hər ikisinin uzantısını seçib, bundan isə bu məsələdir, qarşılıqlı uzaqlar hesab olunur. Transporterin köməyi ilə 60 dərəcə, 85 dərəcə, 130 dərəcə, 165 dərəcəli uzağı qurun. Hər uzağın qonşu və qarşılıqlı uzağını qurun. Yenə bizə alət lazımdır. 60 dərəcəli deyək ki, uzağı çəkdik. 60 dərəcəli. Qonşusu bu xətti öz istiqamətində uzadırıq. Bunun qonşusu uzaq olacaq 120 dərəcə. Buna
Qarşılıqlı bucaqsa olacaq 60 dərəcə. Şəkil 7-yə əsasən aşağıdakıları müəyyən edin. AOB ilə qarşılıqlı olan AOB. Bax, bu bucaqla qarşılıqlı olan bucaq nasıdır? DOY. COB ilə qonşu olan COB ilə qonşu olan bucaq bu gördüyünüz bucaqla qonşu olan bucaq olacaq. Hansılar? 1 COE bir de BOK. AOK ile konuşu olan bucağı kurun. AOK. AOK burada. Konuşu olan bucağı ise buna konuşu olan bucağı ise ya KO'yu götürür ya da deməli götürürük AOC'ni. AOB. AOB. 35 derece. 35 derece. COD 65 derece. 65 derece olarsa demek bura oldu 35, bura oldu 65. Ve sual belədir ki digər bucaqları tap. 65 buradır, onda burada 65'dir. 35 buradır, bundan qarşılıqlı olan da 35'dir. Ve indi bunları topluyorum. 100, 100, 200 derece. Obşu hamısı 360 olması için bunlar da neyse olmalıdır? 100 bura olmalıdır, 100 derece de bura. Verilmiş şekillerden hansılar qonşu, hansılarında qonşu uzak düz göstermemiştir? Birinci de düz gösterilir. İkinci de yanlıştı. Üçüncü de yanlıştı. Dördüncü de ise düzgün hesab olunur. İki değişen düz xəttlər arasında əmələ gələn bucaqlar 1, 2, 3, 4 ile işarı olunur. 1 ve 3 bucaqları qarşılıqlıdır. Bucaq 1 ile bucaq 3. Bucaq 1, bucaq 2. Ve buza 3. Demek 1 ve 3 ne sayılır? Karşılıklı. Onda burada 3 olsun. Burada 4 ile işare edir. Onda 1 ile 3'ün cəmi 240 isə, demek onun hərəsi neçəymiş? 120-120. Çünkü 1 ile 3 beraber de onu gör. Buza 2 ve 4'ü deyir təyin edin. Demek bura ne kadar oldu? 120 derece. 120 derece burada. 120 derece de burada. Onda burada olur 60 derece. Burada oldu 60 derece. Ve bu şekilde bunlar yazılmalı. Hele inşallah sağ olun. Gelen videolarımızda görüşene dek.